Ah grubun değerli izleyicileri, bugün sizlere Balakən rayonunun tam merkezi küçelerinin birinde Nerman Nermanov küçesinde yerleşen iki mertebeli binanın birinci mertebesinde olan menzilimizi təqdim edecek. Demeli dostlar, indi sizlere ümumi her bir tarafın video görüntüsünü təqdim edeceğim. Beğendiğiniz takdirde ekrandaki nömrələri yığmayı unutmayın. Sərfəli bir yerde sərfəli bir qiymətə təklif olunan gözəl orta təmirli bir mənzildir. Deməli, binamızın da qarşı tərəfini ümumi sizlərə təqdimatını verim. Deməli, qarşı tərəfində tam yol kənarına düşür. Yol kənarında dostlar uşaqların əyləncəsi üçün əlavə olaraq da park hazırlanmışdır. Daxilində uşaq üçün, əyləncə üçün bütün işlər görülmüşdür. Deməli, keçid alaq indi isə ümumi olaraq mənzilimizin daxili ilə sizləri tanış edin. Həyətinə nəzər salaq. Binamızın, yani iki binanın tam orta tərəfində yerləşən həyətinə nəzər salaq dostlar. Su, qaz, işıq bu ərazilərdə problem deyil. Yəni tam mərkəz olduğuna görə işıqla bağlı, suyla bağlı heç bir çətinliklə qarşı-qarşıya qalmayacaqsınız. Onu da nəzərinizə çatdırım ki, bizim mənzildə, yəni bu binalarda bildiyiniz kimi ayaq yolu, sanuzel çətinliyi var. Bizim mənzilimizdə isə ayaq yolu, sanuzeli çəkilmişdir tam daxilində. Kanalizasiya sistemi quraşdırılmışdır binamızın kənarında. Yəni alışını həyata keçirmək istəsəz və yaxud da mənzilə baxış keçirmək istəsəz ekrandakı nömrələri yığa bilərsiniz. Ekrandakı nömrələr şirkətimizə məxsusdur. İndi isə keçid alaq, daxili ilə sizləri tanış edim. Buyurun baxaq. Deməli, mənzilimiz gördüyünüz bu mənzildir. Sizlərə qeyd etdim. Tam yol kənarında bizim mənzilimizin panoraması da ümumi olaraq Nerman Nermanov küçəsinə panoraması vardır. Daxil olaq nəzər salaq dostlar, qaz xətləri tam şəkildə çəkilmişdir. Yəni həyətində ümumi naves də vardır. Yəni hər bir vətəndaşa məxsus olan naves quraşdırılmışdır tam həyətində. Yəni bizim mənzilə də daxildir. Deməli, daxil oluruq mənzilimizə. Keçid alaq. Burada girəcəkdə mətbəx studiya kimi nəzərdə tutulmuş bir yerdir. Genişdir, işıqlıdır. Avro pəncərələrlə təchiz olunmuşdur. Yəni sonradan yaradılan bir yer kimi nəzərdə salaq dostlar buranı. Deməli, avro pəncərələrlə təchiz olunmuşdur. Orta təmirlidir. Yəni əlavə olaraq təmirə ehtiyac yoxdur daxilində. Nəzər salaq. Deməli, istilik sistemi qazla nəzərdə tutulmuş İran peçidir dostlar. Baxaq, gördüyünüz kimi İran peçidir. Kuxna, yəni mətbəx studiyadan keçidi vardır. Belə bir balaca koridor kimi nəzərdə tutulmuş bir yerdir. Bu koridordan da həm yataq otağına keçid vardır. Həm burada bir balaca qardirov üçün nəzərdə tutulmuş yer vardır. Nəzər salaq, burada bir balaca həm otaq kimi istifadə edə bilərsiniz və yaxud da qardirov kimi istifadə edə bilərsiniz. İstədiyiniz məqsədlər üçün yararlı bir yerdir. Deməli, bu koridordan da keçidi vardır. İki yataq otağı var dostlar. Yəni bu bir yataq otağımızdır. Bu yataq otağımızın da əlavə olaraq təmirə ehtiyac yoxdur. Aboyları tam şəkildə vurulmuşdur, nəzər salaq. Buradan da panorama, gördüyünüz kimi Balakən rayon Nerman Nermanov adına, belə deyək, Nerman Nermanov küçəsinə baxır. Qarşı tərəfi tam şəkildə parkdır. Yəni, bütün işlər görülmüşdür. Deməli, burada üstün cəhətlərindən biri də nədir dostlar? Çoxlu sayda İAŞ obyektlərə yaxın bir ərazilərdən hesab olunan bir yerdir. Keçid olaraq digər otağımızla sizləri tanış edim. Burada da uşaq otağı kimi nəzərdə tutulmuş bir yerdir. Yəni uşaq otağı kimi istifadə edərək burada da pəncərə vardır. Avro pəncərə qeyd etdiyim kimi təmirlidir. Əlavə təmirə heç bir ehtiyac yoxdur. Buradan da panorama ümumi olaraq belə deyim Nəriman Nərmanov küçəsindədir dostlar. Döşəmə laminlar belə deyək, döşəməsi vurulmuşdur. Hər bir işlər, yəni evimizdə, mənzilimizdə görülmüşdür.
səfəri qiymətə təklif olunur. Sanız yeri təqdim edin dostlar sizə. Əsas, yəni bu bütün mənzillərdə, çoxlu sayda mənzillərdə sanız yer problemi var. Bizim mənzilimizdə isə sanız yer çətinliyi yoxdur. Gördüyünüz kimi sanız yeri, ayaq yolusu hər biri, yəni birlikdə yerləşdirilmişdir. Burada işıq olmadığına görə müəyyən çəkiliş apara bilmirik dostlar. Yəni bizim mənzilimizin daxilində sanuzeli ayaq yolusu vardır. Keçid alaq. Deməli, qiyməti sizlərə təqdim etmək istəyirəm. Qiymət gördüyünüz bu 3 otaq, belə deyək. Daxilində orta təmir 31 min manata təklif olunur dostlar. Yəni, həqiqətən də indiki bazar qiymətlərinə nəzər salsaq, bizim mənzilimiz bazar qiymətindən aşağı bir qiymətə təklif olunur. Çünki bildiyiniz kimi materialların yüksək qiymətə təklif olunması və yaxud da digər işlərin görülməsi yüksək xərc tələb olunur. Həqiqətən də evin inşası üçün böyük xərclər tələb olunur. Hazır evdir, gir yaşa, qapını açdınız, alqı satqı olundu, belə deyək. Notarial qaydada alqı satqı olundu, gir yaşa ev kimi buradan istifadə edərək yaşaya bilərsiniz. Əgər evə baxış keçirmək istəsəz, yəni mənzilimizə baxış keçirmək istəsəz və yaxud da alışını həyata keçirmək istədiyiniz təqdirdə şirkətimizlə əlaqə saxlamağı unutmayın dostlar. Ekranda gördüyünüz nömrələr şirkətimizə məxsusdur. Yəni bütün ekranda gördüyünüz nömrələr də WhatsApp mövcuddur. Yəni WhatsApp vasitəsilə bizə yazın və yaxud da bütün sosial şəbəkələr vasitəsilə əlaqə saxlayın dostlar. Sosial şəbəkələrdən YouTube, Facebook, Instagram, TikTok, Twitter və digər sosial şəbəkələr vasitəsilə. Ümumi olaraq bütün mənzilin, daxilinin və çöl hissəsinin hər bir tərəfin təqdimatını sizlərə verdim. Qeyd etdiyim kimi, bəyəndiyiniz kimi, bəyəndiyiniz halda bizləri yığmağı unutmayın dostlar. Gözəl bir yerdə, sərfəli bir qiymətə, tam mərkəzdə 31 min manat ödəniş edirsiniz və mənzilə sahib ola bilərsiniz. Çünki belə deyim, qiymət sondur dostlar. Qiymətdə əlavə olaraq heç bir endirim olunmayacaqdır. Çünki həqiqətən də bundan yüksək bir qiymətə sahibi təklif edirdi. Bizim bütün xahişlərimizi nəzərə aldı və 31 min manata satışını həyata keçirməyə özü qərar verdi. Həm özünə minnətdarıq, həm də ki, bu alan şəxsə əvvəlcədən minnətdarlığımızı bildiririk. Çox sağ olun, diqqətinizə görə minnətdarım.